Biz bu günləri verilmiş müddətində, bax bu müddət ərzində maraqlı bir mövzuya toxunacağıq. Söhbət gənclərin və uşaqların rəssamlarla rəssamlıq qabiliyyətinin üzə çıxarılması. Gənc rəssamlardır bizim studiyamızın qonağı. Biz bunları böyük məmnuniyyətlə beləcə təqdim edə bilərik. Çünki əsərləri Azərbaycanla bərabər eyni zamanda dünyanın müxtəlif rəsm qalereyalarında, sərgilərində nümayiş olunub. Dostlar, beləliklə söhbətə başlayırıq bizim məqamımız. Bəli, qonaqlarımızı təqdim edək, daha sonra isə söhbətimizə başlayacaq. Qonaqlarımız Rəssamlar İttifaqının üzvü sənətşünas Eldəniz İbrahimov. Xoş gördük siz Eldəniz müəllim və qeyd etdiyimiz kimi balaca rəssam dostlarımız da bizimlə bərabərdir ki, onları da tanıyaq, daha sonra isə onlarla da elə söhbətimizə başlayacaq. Mədinə Hüseynzadə, xoş gördük. Aysel Əliyeva, salamlayırıq. Leyla İbrahimova, Fuad Anzurov, Nərgiz Səfərli və Məhəmməd İsmailov. Xoş gördük, hər birinizi salamlayırıq. Və Eldəniz müəllim, söhbətimizə sizinlə başlamaq istərdik ki, bəli, bugünkü gündə biz bir çox rəsm əsərlərini artıq görürük, hazır olmuş və gənclər də bizimlə bərabərdilər. Əslində, bax, bu cür gənclərin bu istedadının üzə çıxarılması və müasir dövrdə bax, bu cür istedadlı gənclərin, yeni yetmələrin daha doğrusu hansı mövzulara üstünlük verdikləri, yəni onların bugünkü gündə maraq dairəsi bilirik, genişdir, amma daha çox hansı səpkidə onlar inkişaf edirlər, hansı səpkinə, hansı istiqaməti daha əsas götürürlər? Sağ olun. Peşəkar rəssamlar adətən sevimli, motivləri sevimli mövzulu olur. Amma balaca rəssamlar nə gözlərini bu dünya geniş açıblar və onların maraq dairəsi daha böyükdür. Daha böyükdür. İstənilən janrı çəkirlər və istənilən mövzuya toxunurlar. Biz öz qariyerimizdə uzun müddətdir ki, təqribən 7-8 ildir ki, uşaq mütəmadi olaraq uşaq sərgilə keçirik və hətta Rəssamlar İttifaqı ilə bir yerdə bir proqramımız var. İstedadlı uşaqların üzə çıxarılması və peşəkar təhsil asnasına gətirilməsi. Bu nəyə görə çox mühümdür? Siz bilirsiniz ki, Azərbaycan təsviri sənətinin inkişafı Azərbaycan mədəniyyətinin muğam sənəti istisna olmaqla bütün sahələrini, kino sənətini, teatr sənətini, musiqini, estrada musiqisini ya peşəkar mahnıları sahəsində inkişaf hamısını qabaqlayır və Azərbaycan mədəniyyətini bütün dünyada ləyaqətlə təmsil edir. Amma demək olmaz ki, təsviri sənətdə problemimiz yoxdur. Məsələn, qrafik sənət biraz öləcəyə bilər. Ona görə də biz həm o peşəkar təhsilə, qrafika sənətində çox diqqət yetiririk və digər sahələrə. Uşaq təsviri sənəti nəyə görə vacibdir? Ona görə ki, nəsillər dəyişir. Bəzi təcrübələr tanınmış rəssamlar dünyasını dəyişirlər. Onların yeri tədricən dolmalıdır. Düzdür, uşaq təsir sənəti idman deyil, futbol deyil. Futbolda birisi uşaq idmanına başlayırlar. Ancaq üsul eynidir. Siz Əzimzadənin fəaliyyətini yada salın. O 20-ci illərdə studiyalarını uşaqlara tutub, birbaşa, o vaxt imtihan yoxdur. Birbaşa gətirirdi. Qayda qızıl qayda eynidir və ona görə əslində, buna görə də gənc və yeni yetmə rəssamlar uğur qazanırlar, amma biz verilişdən öncə bir söhbət etmə imkanımız oldu. Tamaşaçıların da diqqətinə çatdıraq ki, bizim yeni yetmə rəssamlarımız ən azı müəyyən etdik ki, 4 ildir məşğul olur. Ən çox isə 9 ilə qədər məşğul olanlar da var. Amma maraqlı məqam isə bundan ibarətdir ki, bu dostlarımız arasında əziz tamaşaçılarımız dünyanın aparıcı sərgilərində əsərləri təqdim olunan yeni yetmə rəssamlarımız da var. Və bunlardan biri, Aysel sizsiz deyilmi? Gəlin mikrofonu götürək, sizi yaxından tanıyaq. Aysel ümumiyyətlə nələri çəkməyə xoşlayır? Natürmort. Portret. Çəkdiyiniz rəsimlər harada nümayiş olunub indiyənə qədər? Hansısa əsərləriniz nümayiş olunub, sərgilərdə iştirak etmişsiniz? Bəli, Louvre, mənim bu şəkilim Paris şəhəri Louvre muzeyində nümayiş edilmişdir. Bax, o mənzərə şəklidir, ikinci şəkil, bəli. Şamaxı gölüdür. Şamaxı gölüdür, aha. Özünüz görmüşsünüz onu və qərara gəldiniz ki, bax, bunu çəkəsiz deyilir. Nümayiş olundu və orada yəqin ki, fikirləri də eşitdiniz. Nə dedilər, izləyənlər nə deyirdi? Əslində, gəlin bir şəkil haqqında fikirlərinizi eşitək. Siz orada nəyi təqdim etmək istəmişsiniz? Bu, kainatdır. Mən kainatı belə görürəm. Aha. Orada hansı rəngdir? Daha çox, ümumilikdə, bax, əsərinizdə çəkdiyiniz, bax, qeyd etdiniz ki, mənzərə, portret, natürmortları və portret janrında işləməyə xoşlayırsınız. Daha çox hansı rənglərə üstünlük verirsiniz? Hansı rəngləri daha çox xoşlayırsınız, o rənglərlə işləyirsiniz? Qırmızı, göy, aha, yaşıl.
Niyə məhz bax qırmızı, göy, yaşıl bax bu rəngləri seçirsiniz? Ən sevdiyim rəng. Parlaq olduqlarına görəmi yoxsa? Bəs neçə ildir çəkirsiniz rəsm çəkirsiniz? 3 yaşından rəsmlə məşğul oluram. Artıq səhv etmirsən 7 ildir elə məsəl? 7 ildir rəsmlə məşğul olur. Ümumiyyətlə çəkdiyin rəsmləri kimə hədiyyə edirsən? Bəli. Aha, qarşıdan 8 mart gəlir, deyil mi? Özünüz xanımsınız. Gələcəkdə, bax, indi kimə nə rəsmə hədiyyə etməyi düşünürsünüz? Anaya, valideynlərə. Düzdürmü, rəsmlərini ilk olaraq hədiyyə etdiyi valideynlərin olur. Bəli. Daha sonra isə dostlara da hədiyyə etmək olar, müəllimlərə də hədiyyə etmək olar rəsmlərini. Edəcəksənmi? Bəli. İrəliyən, dəqiqələr də edəcək. Gəlin, digər yeni etmə rəssam dostunuzu tanıyaq. Gəl, Nərgizlə də, bəli, söhbətimizdir, davam edək. Nərgiz, siz neçə ildir məşğul olursunuz? Mən Nizami rayonu Şak Gənclər Yaradıcılıq Mərkəzində 5 ildir ki, gedirəm. Əvvəl rəqsə, sonra isə rəsmə daha çox marağım olduğuna görə 2 ildir ki, dekorativ rəsm dərnəyinə gedirəm. Sizin rəsmlər hansılardır? Nələ çəkmisiniz? Mənim rəsmim rəngarəng fil və... Ay, mən də fil çəkməyi çox xoşluyuram, bax, burdan deyəsə. Daha çox rəngli heyvan şəkillərini eləmə, heyvan fotolarını çəkirsən. Və gördüyüm qədər elə sən elə bütün rənglərdən istifadə edirsən, düzdür mü? Ən parlaq rəngləri. Hə, parlaq rəngli rənglərdən istifadə edirsən, amma sənə yaxın olan, ürəyinə yaxın olan daha çox hansı rəngdir? Ki, bax, ondan daha çox istifadə etsən də, mütəmadə, hər rəsim çəkəndə, bax, ondan istifadə edəsən. Sarı rəsim. Sarı, hə? Tapdıq biz, bildik bunları. Elə o rəsimlərdə də daha çox üstünlük təşkil edir sarı və narıncı rənglərin. Digər yeni yetmə rəssamımıza mikrofonu ötürək, onu da tanımış olaq biz bu günləri. Fuad. Fuad, siz sənə ağzına çox? 9 il. 4 yaşında rəsim çəkirəm. Nizami rəsim Şahkəncə Yardıcı Mərkəzin rəsim dərnəyində məşğul olaram. Və müəlliməm Nəmin Abdullayevadır. Uğurlarım çoxdur. Ən böyük uğurlarından biri Polşada keçirilən həmişə yaşan, həmişə mavi rəsim müsabiqəsində olmuşdur. Orada fəxri diplomu layiq görmüşəm. Nə təqdim etdin o sərgidə? Hansı əsərlə iştirak etdin? O əsərdə elə bir ki, səyahət mövzu idi. Mən də öz ölkəmin səyahət etdim. Aha, elə bir mövzuda. Daha çox hansı mövzulara müraciət edirsən? Bax, 9 ildir. Rəngkarlıq, qrafik üsuluna. Digər rəsm dostumuzu tanıyacaq. Deyəsən, rəsm əsərlərdə. Hə, deyirlər ki, bizim dostlarımız, əgər biz sənətdən danışırıqsa, bizim rejissorumuz deyir ki, gözəl bir bizim musiqili qonağımız var ki, o da özü də rəsm çəkmək deyəsən xoşlayır və gözəl ifasını təqdim edəcək bu günləri bizimlə bərabərdir. Məryəm Şabanovanı salamları, xoş gördük. Sabahınız xeyir. Nə gözəldir, çox istəyirli uşaqlar var bizdə. Çox şadım ki, və sizin üçün uşaqlar və bizim tamaşaçılar üçün uğurlar arzu edək, bəli. Mənim dünyam. Thank you.
Təşəkkürümüzü bildiririk Məryəm Şabanovaya gözəl ifaya görə. Mənim dünyam söylədi, amma biz də əziz tamaşaçılar elə bu balaca dostlarımızın rəngarəng dünyalarından danışırıq. Gəlin sizin dünyanıza baxaq görək. Bax, sizin dünyanızda nə var? Salam, mən İsmailov Məhəmməd. 2001-ci ildə Bakı şəhərində anadan olmuşam. 5 yaşımdan 9 ildir rəsmlə məşğul oluram. Uşaq vaxtından Azərbaycanda və xaricdə beynəlxalq müsabiqələrdə iştirak etmişəm. İlk olaraq 2009 və 2012-ci ildə fərqli sərgilərim başlamışdır. Tiflisdə Bakının Uşaqlar Çəkir adlı sərgidə 7 işlə təmsil olundum və birinci yerə layiq görüldüm. Hal-hazırda isə Dilara Təkşiyevanın rəhbərliyi altında Dağ Təsvir İncəsənət Mərkəzinin şagirdiyəm. Ardıcıl olaraq 2012 və 2014-cü illərdə Tokyoda beynəlxalq rəsm müsabiqəsində birinci yerə layiq görmüşəm. Və keçən il Mədəniyyət və Turizm Nazirliyinin təşkilatçılığı ilə keçirilən İslam Sivilizasiyası Uşaqların Gözü ilə adlı müsabiqədə də bu işlə birinci yerə layiq görmüşəm. Təqdim edək tamaşaçılarımıza da bax. Lap yaxşı görəcək işləriniz kifayət qədər çoxdur deyəsən, amma digər rəssam, yeniyetmə rəssam dostumuzu tanıyaq. Mikrofonun zəhməti onu söylədik. Buyurun. Mənim adım Leyladır, mənim 11 yaşım var və 23 nömrəli məktəbdə 6-cı sinifdə oxuyuram. 5 yaşından Tofiq İsmailov adına Uşaq və Gənc Rəssamlıq Qalereyasının üzvüyəm. Mən təbiətini və fantastikanı çəkməyə çox xoşlayıram və rəng-bərəng işləri xoşlayıram. Leyla, bu sən işindir. Sən nəsən? Bax, burada təbii ki, o qeyd etdiyimiz o rəngarəngliyi daha çox görürük. Amma burada nəyi çatdırmaq istəmirsən? Bax, bu əsərinlə nə demək istəmirsən tamaşaçılara? Həm də mən indi uşaqlar üçün bir kitab üzərində işləyirəm. Bu, bəzi rəsimlər də bu kitabın üçün illüstrasiyalardır. Aha, bu kitab illüstrasiyası üçündür. Aha, aha, digər mikrofonu verək bizim. Mənim adım Hüseynzadə Mədinə, 11 yaşım var. 7 yaşımdan Uşaq Gənclər Yaradıcılıq Mərkəzinin dekorativ rəsim studiyasının üzvüyəm. Ən böyük nailiyyətim Hollandiyada təhrif parvan almışam. Fərdi sərgilərim də çox olub. İlk fərdi sərgim Türkiyədə olub və orada da mənə fəxri fərman veriblər. Gözəl, çox sağ ol. Biz də bax belə, yəni, dançaq təşəkkürümüzü bildiririk. Və dostlar, biz hər birinizə təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, bugünkü gün gəldiniz və əlbəttə ki, bax, bu cür sənət əsərlərini təqdim edirsiniz və əlbəttə, yaradıcılıq elə bir anlamdır, elə bir anlayışdır ki, orada sərhəd yoxdur. Orada sadəcə insan qəlbi var, ruhu var, könlü var və qəlbiniz, könlünüz, ruhunuz hər zaman bu cür rəngli olsun. Və ən xüsusdə ki, əgər uşaq yaradıcılığından danışırıqsa, uşaq maraqlarından danışırıqsa, həqiqətən də bax, bu yeniyetmələrin, bu uşaqların maraq dünyası o qədər genişdir ki, və onlar hər zaman bu yaşadığımız dünyanı, bax, belə rəng və rəng, rəngli görürlər və arzu edirik ki, bax, bu cür gözəl rəngli işləri ilə də hər zaman tamaşaçıları sevindirsinlər və uğurlu addımlarla irəliyə öz işlərində daha peşəkar olsunlar və bu sənəti davam etdirsinlər. Biz Məryəm Şabanova təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, gəldiniz və sonda sizin ifanızla biz yekunlaşacaq. Əlbəttə ki, əziz tamaşaçılarımız, biz sizinlə sağollaşırıq. Hər şey könlünüz olsun. Özünüzə yaxşı baxın deyirik. Növbəti səhərlərdə görüşmək ümidi ilə. Hələlik deyirik. Sağ olun. Salamat qalın, əziz tamaşaçılar. Buyurun. He rocks to the west. He's the boy I love best. Tutti frutti, oh Rudy. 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 Babalu, babalambe. I got a boy named Brady. He almost drives me crazy. To love me, yes indeed. You don't know what to do to me. Tutti frutti, oh Rudy. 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 Rap,
to love me, yes indeed. Girl, you don't know what to do to me. Tune fruity, oh fruity. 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 Rap-ba-lu-be-bu-lam-bam-bu. Evet, teşekkür ederim. Çok teşekkür ederim.